1990-cı il 20 yanvar faciəsindən 28 il ötür. O dəhşətli gecədə qətlə yetirilmiş yüzlərlə əli silahsız, günahsız şəhid soydaşlarımızın əziz xatirəsini yad etmək məqsədi ilə Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsi və Xəzər Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Mərdəkan Mədəniyyət Sarayında anın tədbiri keçirildi. İlk öncə qonaqlar sarayın foyesində mövzu ilə əlaqədar sərgilənən şagirdlərin əl işlərinə baxış keçirdilər. Geniş rayon ictimaiyyətinin iştirak etdiyi tədbir Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başladı. Sonra sarayın bədii rəhbəri Kamran İsrafilov o dəhşətli yanvar gecəsini xatırladacaq məlumatlarla çıxış edərək, əsas vəzifələrimizdən biri bu qanunda tarixi gələcək nəsillərə çatdırmaqla onlarda vətənpərvərlik ruhunu daha da yüksəltməyin vacib olduğunu qeyd etdi. Elə bu məqsədlə də səhnəyə Xəzər rayon 124 saylı tam orta məktəbin şagirdləri gələrək hazırladıqları 20 yanvar uşaqların gözü ilə adlı kompozisiyanı təqdim etdilər. 20 yanvar Xüsusi təyinatlı dəstələrin və daxili qoşunların el kontingentinin Bakını zəbt etməsi xüsusi qəddarlı və misli görülməmiş vəhşiliklərlə müşahidə edilmişdir. Sonra Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi və Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin birgə təqdim etdiyi Azadlığa Gedən Yollar və Vətən Sevgisi adlı sənədli filmlər nümayiş olundu.
1988-ci ildən başlayaraq ölkəmizə hərbi təcavüzün nəticəsində Azərbaycan torpaqlarının 20%-i, Dağlıq Qarabağın, eləcə də ona bitişik olan 7 rayonun ərazisi işğal olunmuş, 700 min nəfərə yaxın həmvətənimiz öz daimi yaşayış yerlərindən məhrum olaraq məcburi köçkün düşmüş və Respublikanın 62 şəhər və rayonlarında 1600-dən çox obyektə müvəqqəti məskunlaşmışlar. Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində 20 min Azərbaycanlı həlak olmuş, 100 min nəfər yaralanmış, 50 min nəfər müxtəlif dərəcəli xəsarət alaraq əlil olmuşdu. Bunların 30%-dən çoxunu uşaqlar təşkil edir. Vətəndaşı olmaq istəyən vətəndaşı var.